Salam, bugünü üzücü xəbərlə açdıq. Belə ki, səhər saat 11 radələrində bilirsiniz ki, Kəlbəcərdə bizim media nümayəndələri minaya düşərək həlak oldular və qeyd etmək istəyirəm ki, bu bizim 44 günlük zəfər müharibəmizdən sonra ilk media həmkarlarımızdır ki, şəhid oldular. Və elə bunu demək istəyirəm ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin sözçüsü Fazil Talıbov qeyd edib ki, hər üç şəhidimizə şəhidlik statusu veriləcək. Belə ki, o qeyd edib ki, erməni hərbi təxribatı nəticəsində həlak olmuş mülki şəxslərə qanunvericilə əsasən şəhid statusu verilir. Xidməti vəzifələrini yerinə yetirərkən həlak olan Məhərrəm İbrahimov, Siraj Abışov və Arif Əliyeva şəhidlik statusu veriləcək. Qeyd etmək istəyirəm ki, bugün səhər saatlarında, saat hardasa 11 radələrində Azərtacın müxbiri Məhərrəm İbrahimov, ASTV-nin operatoru Siraj Abışov və Susuzluq kəndi üzrə icra nümayəndəsinin müavini Arif Əliyevin Kəlbəcər rayonunda minaya düşərək həlak olması hamımızı sarsıtdı. Digər bir məlumatda isə bildirilir ki, Baş Prokurorluq Kəlbəcərdəki hadisə ilə bağlı beynəlxalq təşkilatlara məlumat ünvanlayıb, yəni məktub ünvanlayıb. Qeyd etmək istəyirəm ki, Baş Prokuror Kamran Əliyev işğaldan azad edilmiş Kəlbəcər rayonu ərazisində bir qrup şəxsin minaya düşməsi faktı ilə əlaqədar bir sıra beynəlxalq təşkilatlara rəsmi məktub ünvanlayıb. Azərbaycan Respublikasının Baş Prokuroru Kamran Əliyev, BMT-nin İnsan Hüquqları üzrə Ali Komissarı, Avropa Şurasının İnsan Hüquqları üzrə Komissarı, Amnesty International və Human Rights Watch təşkilatlarına rəsmi müraciət ünvanlayıb. Müraciətdə qeyd edilir ki, Ermənistanın silahlı qüvvələri beynəlxalq humanitar hüququn əsas norma və prinsiplərini, o cümlədən 1949-cu il tarixli Cenevrə konvensiyalarının tələblərini kobud şəkildə pozmaqla ərazilərimizi minalayaraq vətəndaşlarımıza qarşı cinayət əməllərini davam etdirir. İyunun 4-də saat 11 radələrində xidməti vəzifələrinin icrası ilə əlaqədar işğaldan azad edilmiş Kəlbəcər rayonuna ezam olunmuş televiziya kanallarının və xəbər agentliklərinin əməkdaşlarının olduğu avtobusun rayonun Susuzluq kəndi istiqamətində hərəkətdə olarkən tank əleyhinə minaya düşməsi nəticəsində 2 media əməkdaşı və 1 dövlət qurumunun əməkdaşı ölmüş, 4 nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri alaraq xəstəxanaya yerləşdiriblər. Vurğulanmışdır ki, qeyd edilən faktla bağlı Azərbaycan Respublikasının Hərbi Prokurorluğunda Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılmaqla hazırda intensiv istintaq əməliyyat tədbirləri həyata keçirilir. Kamran Əliyev Ermənistan tərəfinin işğaldan azad edilmiş ərazilərimizdə uzun illər ərzində bastırdığı minaların xəritə və sxemlərini bugünədək təqdim etməməsini Ermənistan Respublikasının Azərbaycan xalqına qarşı törətmiş olduğu təxribat xarakterli aktların davamı kimi qiymətləndirərək onlardan beynəlxalq hüquqları irəli gələn öhdəlikləri əməl etməyi tələb edib. Eyni zamanda Baş Prokuror insanların həyatının xilas edilməsinə kömək edə biləcək bu xəritələri və digər zəruri məlumatları Ermənistanın təqdim etməkdən imtinasını Azərbaycan əhalisinin insan hüquqları üzrə Avropa Konvensiyasının 2-ci və 8-ci maddələri, 1 sayılı protokolunun 1-ci maddəsi, 4 sayılı protokolunun 2 və 3 maddələrindən irəli gələn hüquqlarının ciddi şəkildə pozulmasının səbəb olmasını diqqətə çatdırmaqla üçtərəfli bəyanatın imzalandığı gündən hazıradək 18 mülki şəxsin həlakı olmasını, 24 şəxsin isə müxtəlif dərəcəli bədən xəsarətləri almasını qeyd edib. Sonda Baş Prokuror nüfuzlu beynəlxalq təşkilatlar və dünya ictimaiyyətində törədilmiş cinayətlərlə bağlı səlahiyyətləri çərçivəsində Ermənistan rəhbərliyinə qarşı tədbir görülməsini xahiş edib. Qeyd etmək istəyirəm ki, bugün 4 iyun tarixində səhər saat 11 radələrində ASTV-nin operatoru və eyni zamanda Azərtacın müxbiri və digər susuzluq kənd sakini 3 nəfər həlak olmaqla, yəni minaya düşüblər. Qeyd etmək istəyirəm ki, bu media həmkarları üçün, eyni zamanda Azərbaycan vətəndaşları üçün çox üzücü bir xəbərdir. Birazdan biz sizə təfərrüatla hər şeyi izah edəcəyik. Bütün qurumlar hansı açıqlamalar edəcəksə, son dəqiqənin efirindən izləyəcəksiniz.